Bugün Şəmkir şəhərində Bravo supermarketlər şəbəkəsinin Şəmkir filialının açılışı olub. Açılışda Nazirlər Kabineti yanında operativ qərargahın qərarları açıq-aşkar pozulduğunu görmək olar. Açılış zamanı yüzlərlə insanın markete daxil olduğunun görüntüləri sosial şəbəkələrdə yayılıb. Açılışda Şəhər İcra Hakimiyyətinin başçısı Alim Paşa Məmmədovun da iştirak etdiyi gələn məlumatlar arasındadır. Açılış zamanı diqqət çəkən məqamlardan biri də ərazidə xidmət aparan polis əməkdaşlarının səssiz şəkildə dayanması olub. Həmin görüntüləri sizlərə təqdim edirik. Yavaş yavaş ilerleyin.